Dünyaca məşhur National Geographic jurnalının tanınmış fotojurnalisti, Azərbaycan əsilli fransız fotoqraf Reza Degati 325 binlik izləyicisi olan Instagram səhifəsində Kəlbəcərdə minaya düşərək şəhid olan azərbaycanlı jurnalistlərdən yazıb. Kanal 13 Qafqaz Info'ya istinadən xəbər verir ki, hadisə yerinə yollanan Degati erməni hərbiçilərin təxribatçı fəaliyyətlərini xatırladaraq, Ermənistan rəhbərliyinin mina xəritələrini təhvil verməkdən boyun qaçırmaqla mülki əhalini təhlükə altına qoymasına diqqət çəkib. İki azərbaycanlı jurnalist avtomobillərinin Ermənistan silahlı qüvvələrinin Qarabağda yerləşdikləri milyon minadan birinə düşməsi nəticəsində burada həlak olub. Ermənilər hərbi məğlubiyyətlərindən sonra ayrılmazdan əvvəl minlərlə mina və bomba tələləri qurublar. Bütün beynəlxalq müqavilələrə və Cenevre konvensiyasına qarşı olmaqla erməni rəhbərliyi minalar xəritələrini verməkdən imtina edir. Xüsusi olaraq mülki əhali arasında yüzlərlə yeni ölüm və şikəstliyə səbəb olur. Yenidən qurulmasını təxirə salmaqla qaçqınların qaydışını gecikdirir deyə Reza Degati qeyd edib.